Sayed Bibi 6 yaşındadır. O, Əfqanistanın qərbindəki İranla sərhəddə yaxın olan Herat şəhərindəndir. Əfqanistanın mərkəzindəki Ghor əyalətinin yaşı 50-ni keçən bir kənd mollası ötən ay bu 6 yaşlı qızla evlənib. Polis mollanı bu həftə həbs edib. Qız mənə hədiyyə verilib. Biz evləndik ki, mən onu böyüdə bilim. Valideynlər qızlarını mənə verəndən sonra dedilər ki, onu istədiyim yerə apara bilərəm. Mən də qızı bacım oğluna verdim ki, qayğısına qalsın, ancaq o bir həftədən sonra qızı geri qaytardı. Nigah Ramazan ayında 30-40 nəfərin iştirakı ilə keçirilib. Dediyinə görə, onun bu qızla evliliyinə uşağın valideynləri razılıq verib. Amma uşağın valideynləri ilə danışmışıq, onlar bu deyilənləri qəti rədd edirlər, toyda iştirak etmədiklərini deyirlər. Telefonda valideynlər mənə bildirdilər ki, qızları oğurlanıb. Əfqanistanın mülki qanunlarına görə qızlar 16 yaşından başlayaraq ərə gedə bilərlər, amma yetkinlik yaşına çatmayanların məcburi evliliyi hələ də problem olaraq qalır. Molla həbs olunandan sonra qız yerli xəstəxanalardan birinə aparılıb. 2 mamaçanın qatıldığı müayinə proseduru göstərir ki, qız heç bir fiziki yaxud psixoloji zədə almayıb. Bu qız şok edici bir olayın qurbanıdır. Biz hələ faktları dəqiqləşdirə bilməmişik. Bu qız ya qaçırılıb, ya insan alverinin qurbanıdır, ya da bu kişi ilə evləndirilib. Biz nə baş verdiyini dəqiqliyi ilə öyrənməyə çalışırıq. Araşdırmalar davam etdirildiyi müddətdə 6 yaşlı qız polisin nəzarət altında saxlanır.